Rusiyanın Sankt-Peterburq şəhərində baş verən dəhşətli qəzanın görüntüləri yayılıb. Life.ru xəbər verir ki, hadisə oktyabrın 23-də baş verib. Qəza zamanı işıqforu qırmızı işığından keçən avtomobil digər maşına çırpılıb. Zərbənin təsirindən ikinci avtomobil yolu keçməyə çalışan piyadaların üzərinə aşıb. Qəza nəticəsində biri xanım sürücü olmaqla 8 nəfər xəsarət alıb. Aparılan araşdırmalar zamanı məlum olub ki, qırmızı işıqda keçən avtomobilin sürücüsü korrupsiya ittihamı ilə axtarışdadır.